hansısa sih cihanı başa düşmeyenler, sözüm buradan olaraq. İsa sih cihan tam səhnə üçün doğulmuş, yaranmış bir insandır. Nə eləyirsə, bütün görüntüsü, bütün yaratdıqları, əsərləri, onlar hamısı məhz xidmət eləyir səhnəyə, insanlara. Yəni, bunu belə dəyərləndirin, belə qiymətləndirin və müzakirə eləyəndə də tam belə deməzdim, çünki şeirlər içindən gəlirək, şeirlər niyə? Amma şeirlər, insanda bir fərqlilik var. Şeirlər də onun iç dünyasıdır. Şeirlər də onu əks elətdirir. Əslində, üç dünyam deyil. Şeirlər, mənim şeirlərim insanlardır, onların həyat tərzidir. Yəni, mən yazdığım şeirləri, insanların ürəyindən keçənləri mən onları qələmə gətirirəm. Ona görə də onlar bu şeirləri müzakirə edirlər ki, bu bizim iç dünyamızı haradan bilir ki, bunu yazıb. Mən hər dəfə yüz ölçü bir biçən insanam. Hər dəfə fikirləşirəm ki, hə. Mən deməzdim yüz ölçü bir biçənsən. Mənə elə gəlir ki, sən sözünü birbaşa deyənsən. Onu çox da içində saxlamırsan, özümü yormursan. Yox, Dilarə xanım, adama elə gəlir kənarda, amma doğrudan mən ürəyimdə yüz ölçü bir biçirəm. Sonra o söz desin. Sonda da fikirləşirəm ki, hə? Sonra o söz desin, iğnəni deyilsin. Sən nələr fikirləşirdin, yüz ölçü bir biçirəm, sən birini deyilsin, Allah səhəyə. Hayır, 130 bir biç. Yani çok güzelsin. Güzel. Ölçüp biçmesen gör neler diye. Ölçürüm sonra biçirim. Bəli, bəli, elmətdir. O mütləq lazımdır. Elmət.